Salam dostlar. Bugün sizlerle istedim JavaScript'te obyektlerin klonlanması mevzusuna toxunum. Hansı ki bazı developerler bu mevzuda əziyet çekir veya düzgün izah edə bilmir. İnterviewlarda səhv cevap verirler veya cevap da verə bilmirlər. Ona göre istedim ki bu videoda bu mevzuya toxunum. Ümumiyyətlə, yəni biz hər hansısa bir mövzunu öyrənmək istəyiriksə, deyək ki, obyektlərin klonlanmağı. Belə, yəni mən özüm də belə deyək də, yəni vergi zad verilməyib mənə, mən də hardasa zaten internetdə resurs çoxdur. Həm internetdən axtarıb araşdırmaq, həm lazım gələrsə onun öz dokumentasiyasından maraqlanmaq çox yani önemli bir meseledir. Tutaq ki, gelin sizin interviewa bir sual verilib, o vaxta çətinlik çəkmişsinizsə, gəlin oturun onu. Resurs, yani internetdə yüzlərlə resurslar var. Oturun, araşdırın və tətbiq edin ki, daha yaxşı onu başa düşəsiniz. Bir bunun dokumentasiya tərəfi var, yani oxuyub, öyrənib başa düşməliyik. Bir də tətbiq, praktik tərəfi çox önəmlidir. Yani oxuduq, sonra onu tətbiq edin ki, onda daha aydın bizə daha başa düşülən olur. Okey. Burada deməli test eləmək üçün playcode.io saytından istifadə edəcəm. Sürətli şəkildə JavaScript kodlarımızı biz test edə bilərik. Obyektlərin klon olunmağı dedikdə JavaScript-də əsasən iki cür klon olunma prosesi var. Deep copy, shallow copy. Əslində, yəni çox da belə qəliz bir proses yoxdur. Prosta sadəcə hər bir istənilən bir mövzunu etap-etap sıralı şəklində, yəni öyrənmək lazımdır, başa düşmək lazımdır, tətbiq eləmək lazımdır. Burada da yəni qəliz bir şey yoxdur. İki dənə proses var, deep copy, shallow copy, hər hansı dörd funksionallığı var. Prostaya yəni oxuyub, araşdırıb, tətbiq edib, başa düşmək lazımdır. Yəni hansı ki bunu da yəqin ki eləmirlər və yaxud düzgün eləmirlər. İnterviewlarda da dediğim kimi 80-90% adam bu suala cevap verebilir. İndi bugün mövzu bunun üzerinden kuracağım diye bu mövzuya takıldım. Okey, deep copy nədir, shallow copy nədir? Fərz edək ki, bir dana obyekt yaradaq. Deyək ki, orijinal obyekt. Praktika üzerinden göstereyim daha böyle aydın olur. Original deyək. Burada belə bir obyekt yaradaq. Ad verək. Tutaq ki, neyim Nicat. Dönem iyici verək. 11. İlk ən çox belə rastlaşdığımız shallow copy olur adətən. Həmçinin deep copy-ni necə edirlər deyəndə də yenə də shallow copy üzərindən example-lar göstərirlər. Elə son interviewların birində də yani soruşurdum ki, deep copy necə edirlər? Spread operatorundan deyir, eləyirik. Hansı ki, o formada düzgün deyil. O formada deep copy olmur. O da shallow copy sayılır. Misal üçün, copy yaradırıq. Yani spread operatorundan orijinal veririk bura. Bəzi developerlərə görə bu deep copy-dir. Aslında bu deep copy deyil. Burada da yenə də obyekt, diğer orijinal obyektin value'larını, referanslarını saxlayır. Ona göre ve bunu dedikdə biz ne başa düşürük? Misal üçün biz konsola bunu versək. Orijinalı da konsola yazırıq. Comment ataqçı önünü. Ayırt edelim bunları. Copy'ni da konsola yazdırıq. İndi baxırıq. Name OK. Name Nicat 11 OK. Bəzilərinə görə, bəzilərisində bunu səhv başa düşürürlər. Elə bilirlər ki, burada copy.e yazanda tutaq ki, yazıram 0. Elə bilirlər ki, bu gedib o birisini də dəyişdirib 0 edir. Əslində elə deyil. Yəni bu indi sadə bir level
objekt gelir. Yani geldiğimiz bir parça kompleks bir objekt değil. Sadece property'ler var. Ve bu diğer orijinal objekte tersi edilen bir proses değil. Bu formada bir değişikliği yönetmek. Anlam misal için. Verzedeki bizim burada bir info objektimiz var. Objekt içinde bir nested objektlere geldi çıktık. Nested bir info objekt var. Burada da diyelim ki bir bunun salarisi var. Min. Bakalım burada bir tane de konsol yazar. Updated objects. Maksimum çalışılan biraz başa düşünen ile izah edin. Ve yeniden bunların update olunmuşun konsola yazarak. Yani ki bakarak bir problem yoktu. Sağda bir değişikliğe bir şey ve bu orijinala təsir etmeyeb. İndi ne edeyim? İndi mən copy'nin nöqtə infosunun nöqtə salary bərabərdir eləyirəm 2000. Gəlin indi baxaq görə nə baş verəcək. Gördünüz. Həm copy obyektinin infosunun salary 2000 oldu, həm də orijinal obyektimizin infosunun salary 2000 oldu. Artıq nested obyektdə, yəni eyni referens olduğu üçün bu ona da təsir elədi. Bu hallarda görürsünüz ki, artıq bu formada shell copy. İndi bu da ortaya çıxan taskdan işin geri çatma nasıl olan bir məsələdir. Prosta indi example olaraq göstərirəm. Gördüyünüz kimi orijinal obyektim də artıq info obyektim bu belə deyək ki, update elədi. Və yaxud burada fərqli bir array datamız ola bilər. Bir var bunun içində. Buradan indirəm. Copy nöqtə array nöqtə push edirəm 2. Gəlin baxaq nə baş verir. Fikir versiniz. Bu həm onu kopyaladı, həm də üstünə 2 gəldi. Push elədi, array update və paralel olaraq yenə də orijinal obyektimizdəki array-i də update etdi. Bu formada biz yani eğer istəmiriksə bizim orijinal obyektimiz update olsun, onda dəyişiklikler olsun, artıq bizim köməyimizə deep copy gəlir. Deep copy-nin də ən çox yani istifadə olunan 3 həll yolu var. Biri JSON, parse JSON string file, hansı ki çoxdan uzun illərdir istifadə olunur. Sonra yenilicə JavaScript'de Structured Clone metodu ortaya çıxdı. Çox developerin da heç bundan xəbəri yoxdur deyərdim ki. Çünki intervjuda da soruşuram, deyirlər heç eşitməmişik, bilmirik. Çünki araşdırma eləmirlər. Yəni sadə bir şey yazsaz, araşdırsaz, görərsiniz ki, Structured clone metodu var və o JSON parse, JSON string metodundan daha bir üstün funksionallığa sahibdir. Hansı ki JSON parse olunan yanaşmanın mənfi cəhətləri də var. İndi toxunacağam ora. Prosta yəni sadə bir search edib detallı zaten məlumatlar çoxdur. Videolar, resurslar araşdırıb tətbiq edib baxa bilərsiniz. İndi sürətli şəkildə bir mən üzərindən keçəcəm example. Maraqlıdırsa, yəni dediyim kimi, resurslar çoxdur. Araşdırın, tətbiq edin və o zaman daha aydın olacaq sizə. Dediyim kimi, JSON parse məntiqi var. Structured clone məntiqi var. JavaScript-də yeni çıxdı bu metod. Və bir də üçüncü tərəf npm modul yükləyərək lodash. Bir çoxlarınız artıq bunu eşidib. Yəqin ki, yeni başlayan ola bilər, yəni eşitməyən ola bilər. Lodash deyə npm library var. Hansı ki, bəzən JavaScript ilə əməliyyatlarda bizə lazım olur. Bəzi funksionallığı var bunun. Klon eləməyi falan və s. Çox da əslində funksionallığı. Bir də bu lodash köməyə gəlir. Burada mən lodash-ı yəni yükləyəyim.
Onu import diye yani işte kalsın. Tamam. Bu Sherlock kopya aydan'daki yani sağda bir prosesörden bizim işimize yarayır. Diğer hallarda işimize yarar. Ondan elveda edildiği keçer tip kopya meselesine. Birinci deep copy meselesi budur. JSON plus JSON string file. Orijinal obyekti ötürürük bura. Və baxaq görək nə baş verir burada. Name yerində age 11. Qalıb yerində hansı ki burada age info. Biz update eləmişik burada copy image'in salarimiz burada 2000 olub, burada 1000 qalıb yerində. Array 1 olduğu kimi, yəni 1 qalıb yerində, burada isə update gedib. Artıq bu deep copy oldu. Yəni biz orijinal array-də dəyişiklik etmədik. Gördüyünüz kimi olduğu kimi hamısı qalıb yerində. JSON pass-la kopyalanmış obyektimizdə isə dəyişikliklər olub. Bu indi bir level sadə bir obyekt üzərindən example-dır. İkinci məsələyə keçməzdən əvvəl gəlin elə bunun biraz mənfi cəhətlərinə baxaq ki, bu harda bizə işimizə yaramaya bilər. Gəlin bura bir şey artıraq. Tarix xanası. Olsun date field. New date. New date bir sıçın JavaScript tipi bunun obyekti. İndi artıq bizim orijinal obyektimizdə bir fil var və JSON pasından da onu kopyalamışıq bura. Bunlar hələ ki daha indi maraqlı deyil. İndi kopyalama məsələsinə baxaq. Hələ ki bu da maraqlı deyil. İndi birbaşa kopya proseslərinə baxaq ki, bu harda mənfi cəhətlər var bu JSON parsın. Orijinal ayrıya baxırıq ki, date fildi əmələ gəlib. Əlavə edilib. Və gördüyünüz kimi obyekt tipində tarix value-su əlavə olunub date. İndi baxaq copy-də nə baş verib. Gördüyünüz kimi JSON parse məntiqindən kopyalandığına görə artıq bu date field-in tipi dəyişdirilib. Olub string. Onun yanı elementar bir log yazaraq da görə bilərik. Orijinalda type of date field sorry original nokta date field gördüğünüz gibi obyekt verdi. Yani evvel obyekt fieldiydi. Copy'de ise onun tipi oldu string. Gördüğünüz gibi date field'in tipini değiştirdi. JSON parse, JSON string file. Veyahut deyək ki bizim bir fildimiz var olsun company bunun dəyəri undefined etdi original array-də original array-imizi açırıq company undefined copy-ni açırıq company fildi yoxdur undefined dəyərində olan bir fildi JSON parse JSON string file exclude elədir, yəni çıxardır. Əlavə etmir. Belə deyək, kopyalanmış array-ə bu qayda ilə. Və yaxud bizim deyək ki bir funksiyamız var. Obyektimizin içində number alır. Return edir. Number alınsın 2. Orijinal obyektimizdə gördüyünüz kimi my funksiyamız əmələ gəldi. Kopyalanmış obyektə baxırıq. My funksiyamız yoxdur. Gördüğünüz kimi
Burada da my function'ı geri sonra gördüğünüz kimi yani çıxartdı. Amma gəlin indi bu prosesləri gördüğünüz kimi bax necə ki misal üçün əgər bizim original obyektimizdə date tipində bir field varsa nə və yaxud undefined tipində bir dəyişən varsa, function tipində bir dəyişən varsa, JSON path, JSON file onları tam olaraq kopyalaya bilmir. Bu tipli problemlərə səbəb olur. Bu bir yanaşma deep copy-nin. Gəlin ikinci bir yanaşma baxaq. Structured clone-dan. Verək. Structured clone'da da artıq funksiyalar birbaşa error verir. Şimdi bunu track'e falan yazsa bu düşəcək error oyuncusuna. JSON parse onu ümumiyyətlə çıxardı. Structured clone metodu isə onu error verdi. Funksiyanın, yəni deep clone olunmağın. İndi o məsələyə də gələcək ki, onu daha bəs necə eləyək ki, funksiyada qalsın. Amma structured clone'un ən azından bu parse string file məntiqinə nisbətən biraz üstün tərəfi var. O da nədir? Gördüyünüz kimi date fieldimiz tarix date tipindədir, date fieldimiz property'si. O olduğu kimi onu kopyalanmış obyektə saxladı, hansı ki JSON parse onu string tipinə çevirmişdi. Həmçinin company undefined bir property'si var ve gördüğünüz kimi o yine de buradadır. Yani bu formada artık structured clone bir level belə deyə, bu JSON parse məntiqindən üstündür. Yani normal bir clone əməliyyatları için bu daha hal-hazırda belə deyə, məsləhət görülür bunu yazmaq. Amma ki old browserlerde və yaxud JavaScript'de desteklenmir. Çünkü yeni çıxıb. Biraz köhnə belə deyək node versiyalarında və yaxud browserlerdə support olunmaya bilər. O haqqında zaten dokumentasiyasında baxsaq qeyd olunacaq ki, yəni köhnə browserlerdə falan işləməyə bilər. Amma yeni modern kod yazırıqsa, structured clone ilə yazmaq daha effektivdir. Amma bayaqki məsələ var ki, hansı ki bizim burada bir funksiyamız var idi. Nam da alırdı, onu vururdu. Ya. Bu metod deməli həm yadınızdadırsa JSON parse JSON string fayda həmçinin də structured clone-da problem yarattı bizə. JSON parse ümumiyyətlə heç onu exclude elədi. Structured clone isə birbaşa error verdi. Gəlin də bunu Lodash'ın deep clone məntiqi ilə, metodu ilə yoxlayaq. Kopya yazaq. Ha, play kodun da bu 8 line söhbəti çıxdı ortaya. Burada bir müddət işləyəndən sonra 8 line-dan çox kod varsa error verir. Aslında yadımdan çıxdı mənim bu error söhbəti. Gərək lokalda birbaşa test edərdim. Burada yenidən yazsam mən, yəqin ki bu yenə error verəcək. Burada qeydiyyatdan da keçməmişəm mən. Nə bilirsən? Qeydiyyatdan keçsəm kopyalayayım en azından bu kodları. Bir de başka. Tak, burada da dependency yükləmək olmayacak. Lodash'ı burada yükləyə o zaman login de oldum aslında. Görüm yok. Yine error verdi.
Onda bir dənə lokalda node app düzəldək. Onun pricingi 8 line kod. Bu nereye bundan sonra da sen şey istiyorsan elementar şeydi. Gəlin bir tane node application düzenleyen lokalda sürətli. Bir tane index.js faili yaradıram. Burada bize lazım olacak lodash. Onu npm install edelim lodash'ı. Okey, yüklendi onu import edelim. Adeten lodash'ı alttan katına bu kaydının yazılır. Okey. Bir de hello world yazıda göre node application'ımız her şey kaydasındadır. Tamam, ekrana hello çıktı, her şey kaydasındadır. İndi oradaki kodu kopyalayayım, yatırayım buna. Devam edelim. Lodash'ın deep clone metodun deep clone da diyelim, clone deep yazılır. Onu elave edelim. Orijinal elde götürürük bu metoda ve bunların sırasını koyaq. Deyip baxa göre clone deep metodu orijinal array'i hansı formada klonlayacak. Bunlara ihtiyacı yoxdur tiplerini görmeye. O aydın oldu bize. Format ile kodu. Şimdi node da run edelim. Node index ve baxırıq. Gördüğünüz gibi orijinal obyekt necə idisə copy obyektdə də eyni qaydayla bütün filtrlər gəlib və həmçinin my functionımızda klon olunmuş copy obyektinə gəlib. Hansı ki bu structure klon və JSON parse məntiqində işə yaramadı. Biri ümumiyyətlə error verdi, biri də exclude edib çıxartı göstərmədi. Amma lodash bunun da öhdəsindən gəldi. Belə götürəndə hər tərəfli artıq Lodash, mən deyərdim ki, bunların hamısından ən üstündür. Prosta sadəcə bunu dependensi şəklində yükləmək lazımdır. O cəhəti var. Əgər yəni yükləməkdə bir problem yoxsa, bu formada kompleks obyektlərdən, əməliyyatlardan Lodash idealdır, mən deyərdim. Yox, əgər dependensi problemi varsa, o zaman bir level aşağı structured klona düşürük. Ondan istifadə eləmək məqsədə uyğundur. Amma burada da bizim istifadə etdiyimiz texnologiyanın versiya söhbəti, browserların versiyası önəmlidir. Çünki köhnə browserlərdə o işləmir. O da artıq problemdirsə, ən axırıncı, ən sonuncu variant artıq JSON parse, JSON çırpmay məntiqindən istifadə edə bilərik. Bu qaydada yəni düşünürəm ki faydalı bir video oldu. İndi vaxt olduqca bu tipli JavaScript-də faydalı videolar çəkməyə çalışacağım. Maksimum, yəni çalışıram ki öyrəndiklərimdən, yəni gündəliyi qarşımıza çıxan problemlərdən, intervyuda ki çətinliklərdən sizlərlə paylaşmağa çalışacağım. Öyrənməyə davam edirik, öyrənmək həmişə lazımdır. Çünki texnologiyalar durmadan inkişaf edir. Durmadan yeni versiyalar, yeni metodlar çıxır, yeni trendlər var. Bunları izləmək çox önəmlidir. Ona görə öyrənməyi unutmaq olmaz. O həmişə bizə lazımdır. Mən neçə ildir artıq, 8 ildən çoxdur
bu işin içindeyim ve hala da bu gününde öğrenmeye devam edeyim. Həvəs olmalıdır ve öğrenmeyi həmişe olmalıdır. O zaman sağollaşıram. Sağ olun. Ümid varam ki faydalı bir video oldu. Görüşene dek.